Bismillahirrahmanirrahim. Hörmətli müsəlmanlar, hər biriniz Allahın salamıyla salamlayıram. Bir məsəlini qeyd etmək istəyərdim ki, hər bir insan, hər bir müsəlman ilk öncə həyata gözəl gözlərlə baxmalıdır. Bacardığı qədər pozitiv olmalıdır, bədbin olmamalıdır. Və Allah bizdən ona hüsn-i zən etməyimizi istəməkdədir. Hüsn-i zən, yəni Allah haqqında gözəl düşüncədə olmaq. Və hər zaman düşünmək ki, əgər Allah sənə bir müsibəti, bir imtihanı, bir sıxıntını verirsə, deməli, bunun altında bir hikmət vardır. Bunun altında bir gözəllik vardır. Bu hikmət və gözəllik vaxt gələcək sənin üçün apaçıq bir şəkildə ortaya çıxacaq. Necə ki, uca Allah Qurayn-ı Kərimdə bir yerdə buyurur, وَعَسَا أَنْ تَكْرَهُ شَيْئًا وَهُوَ خَيْرٌ لَكُمْ Həyatınızda baş verən bəzi məsələlər, bəzi problemlər var ki, sizi sıxır. Siz onu istəmirsiniz etməyi, lakin o sizin xeyrinizədir. وَعَسَا أَنْ تُحِبُّ شَيْئًا وَهُوَ شَرٌ لَكُمْ Və bəzi məsələlər də var ki, siz onları sevə bilərsiniz, istəyə bilərsiniz. Tutaq ki, ev alım, maşın alım, məsələn, hər hansı bir məbləğdə pulum olsa bunu edərəm deyə düşüncələrdə ola bilərsiniz. Amma o sizin xeyrinizə deyildir, ziyanınızadır. Ola bilsin, maşın alarsan və böyük bir qəza keçirərsən və həyat vitirərsən. Sonra uca Allah buyurur, وَاللَّهُ يَعْلَمُ وَأَنْتُمْ لَا تَعْلَمُونَ Allah bilir, siz isə bilmirsiniz. Yəni, ən gözəl Allaha təslim olmaqdır. Allahın qədərinə təslim olmaqdır. Və hər bir halda razı qalmaqdır, sevinməkdir. Hətta xəstə olsan da belə, sıxıntın olsa da belə, sevinmək, pozitiv olmaq, hər şeyi gözəl gözlərlə baxmaq lazımdır ki, gözəl də düşünəsiniz. Allah sizləri qorusun.